Baxın. Ay mənim millətim, ay xalqım, ay mənim nazirliyim, ay mənim hər şeyim. Baxın, cənab prezident, baxın. Baxın bu tərbiyəsizliyə. Müəllim də qalıb qapının ağzında. Laborant da qalıb. Baxın. Baxın, baxın. Baxın. Aç qapını. Aç qapını. Çək qapını. Açın. Yaxşı edirsən. Səni günləri polis gəlib aparacaq. Mən deyirəm. Mən deyirəm sən gəlib polis aparacaq. Yaxşı. Yaxşı. Görəyim bu konserti. Mən yox. Mənə qapaçmadım. Direktor, mən nə vaxt məktəbi təhvil versəm atam. Onda da gedəcəm. Onun ki özüm gələndə. Yox. Siz niyə hangi salırsınız? Hakim, mən saldım, siz saldınız. Mən salçısı olmaq. Mən qapını... Yaxşı, mən çıxırdım. Sən baloncanı çıxırmışam. Səsim də burada düşür. Heç bir kəs qapını bağlaya bilməz, əzizlərim. Məktəbi mən təhvil verməmişəm, ay mənim yoldaşlarım, ay mənlə işləyənlərim. Sizdən sarı mən ağlamışam. Sizdən sarı mən ağlamışam, xatirə. Buradan bir dənə bu, bu yazıya düşsün. Yazıya düşsün, yana bura. Siz çəkin, qapı. Siz çəkin, qapı.